7 il kiraya qaldıqdan sonra nəhayət ki öz evimizə köçürük. Part 1. İşə ilk yataq otağımızdan başladıq. Aboyların rəngi heç xoşuma gəlmirdi. Tünd rəng seçmişdilər. Burada yoldaşım özünü tərifləyir ki, gör nə aboy almışam. Katan aboy idi, yəni əməlli başlı divardan qopmaq bilmirdi də. Əl birliyi ilə otağı düzəltməyə çalışırıq. Burada da Dəniz aboy sökəndə özü də yıxıldı. Əşyalar çox ağır olduğu üçün çıxarda bilmədik. Yəni yoldaşım tək çıxarda bilmədi daha doğrusu. Ortalığa çəkdik, bir tər aboyları sökdük. Mən isə qorxumdan əynimdə kurtka, boynumdan şərfi də çıxartmamışam. Çünki üstünüzə sağ neçə vaxtı boynum dəhşət tutulmuşdu. Ona görə də əynimdə kurtka ilə iş görürdüm. Boş verin. Və burada gördüyünüz kimi hər şey ortalıqdadır. Çünki hamamda da təmir gedirdi. Usta orada iş görürdü. Ona görə də koridorda bərbad gündə idi. Qızlarım da sağ olsun bizə çox kömək elədilər. Ən çox da Yağmur. Yerdə nə ki aboylar var, hamısını kömək elədi mənə. Onunla birlikdə yığdıq, çıxartdıq. Amma sonra isə gördüm ki, heç tərpənmək otaqda mümkün deyil. Aboyun yerdəki qırqırıntılarını yığıb çıxardandan sonra yoldaşımı çağırdım ki, gəl bir tər dosa əşyaları itəliyib otaqdan çıxardaq, yoxsa heç cür iş görə bilməyəcəyik. Evi təmir etmək işinə o qədər həvəsim var ki, həvəslə yanaşı həqiqətən də bacarığım da var. Demək olar ki, kiraya qaldığımız evlərdə həmişə ustalığı özüm eləmişəm, aboyu mən vurmuşam, yoldaşım da mənə sağ olsun kömək eləyib. Uşaqlıqdan təmir işinə həvəsim olub. Əmim oğlu həmişə bizdə aboy vuranda dayanıb əlinə baxırdım və mənə gülürdülər ki, sən qız uşaqsan, sən nəyə baxırsan, sən nədir maraqlı olanda, yəni keç də qırağa. Dedim, yox, həqiqətən həvəsim var, dayanıb əlinə baxıb hər şeyi öyrənmişəm. Əgər evimizi necə yenilədiyimiz sizə maraqlıdırsa, davamlı gəlməyini istəyirsinizsə, mütləq Part 2-yə gələrsiniz. Part 2-də hər şeyi sizinlə bölüşəcəm. Hələlik.